Salam, əziz gəncəllər, əziz oxucular. Artıq ikinci dəfədir ki, Gəncədə kitab sərgisi keçirilir. Mən düşünürəm ki, bu kitab sərgiləri ümumiyyətlə bütün insanlar üçün çox faydalıdır. Xüsusən də mənim mesajım valideynlərədir. Mən istəyirəm ki, bütün valideynlər öz uşaqları ilə birlikdə ailəvi bu sərgiyə gəlsinlər. Hətta siz kitab almasanız belə, övladlarınızı əlindən tutun və bu mühitə gəlin. 11, 12, 13 noyabr tarixlərində bu sərgi hər gün səhərdən axşama qədər açıq olacaq. Uşaqlar gəlsinlər, bu kitab mühitində olsunlar, yazıçıları görsünlər, kitabları görsünlər, kitablara toxunsunlar, o mühitdə, o abhavada nəfəs alsınlar. Mən əminəm ki, bura gəlmək, bu səfər onların həyatına, onların gələcəyinə təsir edəcək və onlar gələcəkdə elmin yolunu tutan insanlardan olacaqlar. Mütləq uşaqlarınızı bu sərgiyə gətirin.